Bugünlerde Magnit mağazalar şəbəkəsində yağışlar gözlənilir. Bu yağış hər kəsin ürəyincə olacaq. Çünki bu, real 75% edək endirimlər yağışı olacaq. Bu il sonu indirimi ilə ehtiyacınız olan bütün məişət avadanlıqlarını inanılmaz qiymətlərlə əldə etmək sizin də haqqınız. Keçən il Magnit minlərlə vətəndaşı sevindirdi. Siz də gəlin, yeni ilə 75% edək olan endirimlərlə evinizi yeniləyin. Ətraflı 437-90-60